Kürdəmir rayonun narkotik baş alıb gedir. Narkotik dövriyəsi baş alıb gedir. Mən polis tərəfindən döyülmüşəm. Polis tərəfindən məni döyənin biri Samirdir. Mənim döyənin biri Eyşaddır. Mənim döyənin biri polis adında Aydındır. İlqar adında serjant mənim əlimə qandal vurub, ağzıma butulkayla su verib. Məni vəhşicəsinə polislər döyüblər. Kürdəmir rayonundan olan Əzizov Tural kanalımıza şikayət ünvanlayaraq bildirib ki, o neçə müddətdir Kürdəmir rayonu ərazisində narkotik satışı ilə bağlı müvafiq qurumlara şikayətlər ünvanlayıb. Lakin onun şikayətləri araşdırılmaq əvəzinə Kürdəmir rayonu polis idarəsində işgəncə verilərək onu susturmağa çalışıblar. Mən Əzizov Tural Həsənoğlu Kürdəmir rayonu olmuşam. Hal-hazırda yaşayıram Məmmədəmin Rəsulzadə küçəsində ev 65. Mən bir neçə dəfələrlə şikayət eləmişəm ki, Kürdəmir rayonunda narkotik baş alıb gedir. Daxili İşlər Nazirliyinə bir neçə dəfələrlə şikayət eləmişəm. Buna baxmayaraq mənim şikayətimə heç kim baxmırdı. Mənim getdiyim yerdə tutub aparırlardı polis şöbəsinə. Polis şöbəsində Sudabə xanım işləyirdir. Bunun oğlu İxtiyar Kürdəmir Bakı taksavatlıq eləyirdir. Mercedes markalı avtomobil sürürdür. Bununla bağlı mənim şikayətimdən sonra bunu işdən çağırdılar. Bunun anasını işdən çağırdılar. 3 gündən sonra Sudabə xanımın oğlunu tutdular, gətdilər polis şöbəsinə. Polis şöbəsinə bunu tutub gətməmişdən əvvəl bunun oğlu Kürdəmir rayonunda oğlu elə bir dayının maşın yuduzdururdur. Elə maşın yuduzduran yerdə bunu polis şöbəsinə gətdilər. Kürdəmir rayonunda bunun cibindən narkotik vasitə çıxdır. Bunu gətdilər polis şöbəsinə, güya ki bunu polis şöbəsinə oğurluqla gətiriblər. Həqiqətən də bunlar yalan edir. Sudabə xanımın oğlu hamıya deyirdi ki, mənim anam polis şöbəsində işləyir. Mən heç kimdən qorxmuram. Bunun anası Sudabə xanım polis şöbəsində işləyirdi. Həmi Kürdəmir rayonunun polis şöbəsinin xadiməsi edir. Hər tərəf rəisin evini də təmizləyirdir. Sudabə xanım gedib o rəis kvartirana qalırdı Kürdəmirdə. Həm rəisin evini təmizləyirdi. Mən 102 xidmətindən çıxdım ki, bunun oğlu narkotik satır. Kürdəmir rayonunda rüşvətxoru, narkotik dələduzluq balışı alıb gedir. Bunun da biri şaiqdir. Şaiq bir neçə dəfələrlə Kürdəmir rayonunda həbs olunub. Biri Samirdir, həm bu narkotik istifadəsidir. Biri atasının adı Mübarizdir, biri oğlunun adı Motidir. Kürdəmir rayonun narkobarondur. Kürdəmir rayonun narkotik baş alıb gedir. Narkotik dövriyəsi baş alıb gedir. Körpə uşaqlarımızı çölə çardamırıq. Çox pis Kürdəmir rayonu vəziyyət. Bununla bağlı bir neçə dəfələrlə Prezident aparatına məktub da yazmışam, Daxili İşlər Nazirliyinə məktub yazmışam, Kürdəmir rayon prokurorluğuna da məktub yazmışam, baş prokurorluğa da məktub yazmışam, Kürdəmir rayonunda korrupsiya, dələduzluq başlanıb gedir. Kürdəmir rayonun kuratoru gəlirdir. Onlar arasında söhbət gedir. Gedirlərdi kafeyə, stalovaya yiyib içirlərdir. Məni çağıran yox edir. Cənab prezident, 2 ilə yaxındır mənim Azərbaycan vətəndaşlığından imtinam var. Mən polis tərəfindən döyülmüşəm. Polis tərəfindən məni döyənin biri Samirdir. Mənim döyənin biri Eyşaddır. Mənim döyənin biri polis adında Aydındır. İlqar adında serjant mənim əlimə qandal vurub, ağzıma butulkayla su verib. Məni vəhşicəsinə polislər döyüblər. Onun da biri 6 aydır. 6 ay başda olmaqla. Mənə döyürlərdi, Samir də qışqırdı. Mən qışqırmağımı rəis otağında eşitdirdim. Mən nə var deyirdim ki, Kürdəmir rayonunda rüşvətxorluq, korrupsiya, dələduzluq baş alıb gedir. Həqiqətən də cənab prezident, Mehriban xanım, Azərbaycan vitse prezidenti, bunlar düzdür. Biz Kürdəmir rayonu çox pis vəziyyətdədir. Mənim də bu kanala, bu efrə
Yəni sizə səsimi eşitdirmək istəyirəm ki, bununla bağlı gəlmişəm bu kanala, bu efirə gəlmişəm ki, yəni siz mənə qəbul eləsə Azərbaycan vitse-prezidenti Mehriban xanım. Vətəndaş iddia edir ki, o heç bir xəta törətmədiyi halda Kürdəmir rayonu icra hakimiyyətinin qarşısında onu həbs edərək məhkəmə qarşısına çıxarıb qanunsuz cəza veriblər. Gedirdim icra hakimiyyətinin qabağına, keçirdim icra hakimiyyətinin qabağına. Güya ki icra hakimiyyətinin qabağına səs-küy salmışam mən. Həqiqətən də bunlar yalandır. Mən icra hakimiyyətinin qabağına səs-küy salmamışam. Mən Kürdəmir rayonunda fəhlə işləmişəm. Bunlar yalandır. Mənim nə işim var? Mən yəni heç kimə sataşan adam deyiləm da, yəni sakit bir insanam, öz yolumu gedən insanam. Məni basırlardı maşına, gətirirlərdi polis şöbəsinə. Polis şöbəsində məni döyürlərdi, sutqalayırlardı. Məni gətirəndə məhkəmə gətirirlərdi məni məhkəməyə. Deyirdim ki, cənab məhkəmə, cənab hakim, məni niyə saxlamısınız? Mənə hakim deyirdi ki, hakimin də bundan xəbəri var deyir, Kürdəmir rayon prokurorun da bundan xəbəri var deyir. Mənə deyirlər ki, sənin əskin tüstülüdür. Deyirdim ki, mənim əskim niyə tüstülüdür da? Məni sutqalayandan sonra Kürdəmir rayonun polis şöbəsində mən aclıq elan elədim. Mən orada çörək yemədim bir neçə gün. Mənim üstümə skoru gəldir. Skoru xidməti gəldi bir neçə gün, skoru gəldi. Mən az sus gəzirdim, bir neçə dəfə mənə iynə vuruldu Kürdəmir rayonun polis şöbəsində, gecə gündüz mənim üstümə skor gəldi, halım pisləşirdi, halsızlaşırdım, çox vəziyyətim pis idi. Mən gecə gündüz başımın ağrısından yatan vurdum, başımı qaldıran vurdum, o qədər mənim başıma vurmuşlarsa polis idarəsində, mən başımı qaldıran vurdum, mən adımı yazamıram, oxuyamıram, mənim yerimə polislər hamısı qol çəkirlərdi, güya bu mənim xəttimdir, hal-hazırda heç bir mənim xəttim yox edir, çox vəziyyətim pisləşdir. Mənim ona görə cənab prezident Mehriban xanım, mənim şikayətimə baxasınız, mənim təhlükəsizliyimi qoruyasınız, məni qəbul eləsiniz prezident administrasiyasına, ona görə də sizə müraciətimi bildirirəm. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini öyrəndik. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupunun baş inspektoru, polis baş leytenantı Nizam Həmidov iddialarla bağlı bunları bildirdi. Vətəndaş Tural Əzizovun səsləndirdiyi iddialar həqiqəti əks etdirmir. Bu barədə bildirmək istəyirəm ki, Kürdəmir rayonu Xırdapay kənd sakini Tural Əzizov ötən ilin oktyabr ayında TikTok sosial şəbəkə hesabında Kürdəmir rayonu ərazisində narkotiklərin qanunsuz dövriyyəsinin artdığı və az yaşlılara narkotik vasitələr satıldığı barədə video paylaşıb. Həmin paylaşım ilə əlaqədar Tural Əzizov rayon polis şöbəsinə dəvət olunub və o narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı rəsmi formada ərizə ilə müraciət edib. Müraciətlə bağlı keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşın iddia etdiyi nüanslar öz təsdiqini tapmayıb. Rayon polis şöbəsinin təhqiqat bölməsində aparılan araşdırmaların nəticəsindən asılı olaraq cinayət işinin başlanılması rədd edilib və bu barədə ərizəçiyə məlumat verilib. Bundan sonra Tural Əzizov ayaq və qol nahiyəsinə bıçaqla xəsarət yetirib. Buna səbəb kimi onun 4 saat müddətində Kürdəmir rayon polis şöbəsində saxlanmasını bildirib. Həmin hadisə ilə bağlı toplanmış materiallar rayon prokurorluğuna göndərilib. Lakin bu iddialar da öz təsdiqini tapmadığından rayon prokurorluğunda cinayət işinin başlanması rədd edilib. Əlavə olaraq bildirmək istəyirəm ki, Tural Əzizov əsəb nevroloji xəstəlikdən əziyyət çəkir. Müvafiq səhiyyə orqanı da rəsmi qeydiyyatdadır.